şiir yazdım hani ne benim ne reisim marhumda dört bu iş yapar. 2020-ci ildə yardımlıda Şəmsəddin Kərimov və oğlu Elməddin Kərimovun güllələnərək qətlə yetirilməsi ilə bağlı cinayət işinin istintaqına rəhbərlik edən prokuror Vahid Məmmədli vəzifədən çıxarılıb. Qətildən bir neçə gün sonra onların hüquqi varisi Niyaməddin Kərimov onu qəbul edən Vahid Məmmədlinin istintaqa təzyiqləri barədə danışmışdı və bu dialoqun səs yazısı baş prokurorluğa təqdim edildikdən sonra Vahid Məmmədli barəsində xidməti yoxlama başlanmışdı. Kulağımız bizim elimizden geri kesildi. Biz hatta o gelen narkotikle tutmak istedik. Yazıcıdadır. Evet. Hiç böyle deyelim de haberi olmadan biz onu düzdük, koştuk vesaire ve ilahir. Prokurorun hərəkətləri barədə Niyaməddin Kərimovun müraciəti əsasında Xidməti Araşdırmalar İdarəsində aparılan yoxlama materialı Vahid Məmmədlinin intizam məsuliyyətinə cəlb edilməsi üçün Etik Davranış Komissiyasına göndərilib. Bugün, onu tutsan 2 gündən sonra onu bırakacak. Baş prokurorluğun mətbuat xidmətinin prokuroru Aynur Əfəndiyeva sorğumuza cavab olaraq bildirib ki, baş prokuror Kəmran Əliyevin 22 oktyabr 2021-ci il tarixli əmri ilə baş prokurorluğun dövlət ittihamının müdafiəsi üzrə idarəsinin prokuroru Vahid Məmmədli tutduğu vəzifədən azad edilib. Qeyd edək ki, daha öncə saytda Niyaməddin Kərimovun müraciəti üzrə yayımladığımız həmin səs yazısında Vahid Məmmədli qətli törədən Nurəddin Kərimov və oğlu Kənan Nuroğlunun arxasında baş prokurorluğun təşkilat analitik idarəsinin prokuroru Ədalət Həşimov və Zərdab onun keçmiş prokuroru Hüseynxan Əliyevin durduğunu iddia etdirdi. Niyaməddin Kərimov bildirdi ki, görüş zamanı prokuror Nurəddin Kərimov və Kənan Nuroğluna himayədarlıq etdiyini etiraf edib. Vahid Məmmədli dedi ki, həmin şəxsləri yaxşı tanıyır. Onlara əvvəllər bir neçə dəfə o cümlədən bıçaqlanma hadisəsində və narkotiklə bağlı hadisədə köməkli edib. Niyaməddin Kərimov əlavə edib ki, 2020-ci ildə prokurorun hərəkətlərindən baş prokurorluğa şikayət edəndə Vahid Məmmədli Facebook hesabında status yazaraq adlar çəkəcəyi ilə bağlı kimlərisə hədələyib.